Ermənistan silahlı qüvvələri tərəfindən dövlət sərhədində törədilən geniş miqyaslı təxribatın qarşısını alarkən şəhidlik zirvəsinə ucalan əskər şair Cəmaloğlu Heydərovun cənazəsi doğulduğu Qusar rayonuna gətirilib. Qəhrəman döyüşçü doğulu boya başa çatdığı Mucuq kəndində torpağa tapşırılıb. Şəhidin dəfn mərasimində Müdafiə Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, Qusar rayon icra hakimiyyətinin rəsmiləri, rayon ictimaiyyətinin nümayəndələri və kənd sakinləri iştirak ediblər. Dəfn mərasimində çıxış edənlər qeyd ediblər ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətində geniş miqyaslı təxribat törədib. Hərbiçilərimiz düşmən təxribatının qarşısını qəhrəmanlıqla alıblar. Sonra şəhidin tabutu üzərinə çəkilmiş üç rəngli Azərbaycan bayrağı atasına təqdim edilib. Həyat davam edir, yaşamaq lazımdır. Mən necə həyat davam edir, yaşamaq lazımdır, Azərbaycan bayrağını da yaşat. Bunu öz evində göz bəbəyi kimi qoru. Çünki bu bayraq bütün işğaldan azad olunmuş ərazilərdə bugün dalğalanır. Bunu saxlamaqla sizin oğlunuzun ruhu da şad olacaqdır. Bunu öpürəm və sizə təhvil verirəm. Buyur. Allah sizə can sağlığı versin. Allah bütün şəhidlərə rəhmət eləsin. Məkam ol. Vətən sağ olsun. Onu da qeyd edək ki, 24 yaşlı şair Heydərov Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu idi. Xanım Xatun Çingiz Qədimli, Qafqaz TV.